Salam əleyküm hocam. Necəsəniz? Məleküslüm, Məlek qəbli. Xeyr, bax hocam. E, mən sizi bir mənd Azərbaycandan sizə bu videoya göndərirəm. E, mən sizi hər təsa Nisan ayının əvvəllərində YouTube-da e, gəzgişən gördüm. Sizdən öncə 2 də nə hocaya başvurdum. Bəzi hal və problemlərim var idi. Ə, o məni tolandırdılar. 3 milyon qədər pulma alıb məni dolandırdılar. Ondan sonra Nisan ayının əvvəlində mən sizi YouTube-da gördüm. Ə, bütün işlərim, mənim 1/1 milyon gördüyüm işlərin 1 milyon tutacağını söyləyirdiniz. Bunu bildikdən sonra verdiyiniz ə, əlaqə nömrəsindən sizi aradım, ə randevu aldım və Rəbbim görüşməyi telefondakı görüşməyə məseb etdi. E, Yoldaşımın e, yoldaşma, yəni həyat yoldaşına ölüm bülsü olunmuşdu. Adam ona ayağa qalxabilirdi, nə gəzsə bilirdi, e, ağrıdan da dayaña bilmirdi. Sizin elədig istədafı sonuncu e, adam ayağa qalxdı, işinə də döndü. Sizinlə başqa əməliyyatlarımızda o telefonda görüşməyə nə səbəb etdi? E, Yoldaşının e, yoldaşma, yəni həyat yoldaşına ölüm bəyisi olunmuşdu. Adam ayağa qalxa bilirdi, nə gəzə bilirdi, ağrıdan da dayaña bilmirdi. Sizin elədigizdə dərhal nəticə adam ayaqda qalxdı, işinə də döndü. Sizinlə başqa işləmlərimiz də oldu. İnşallah bu işimiz kimi o da qeyri uğurlu olar. Ee, sizin haqqınızda YouTube-da, yəni sizin e, e, dolandırıcı kimi söyləyirlər sizin haqqınızda. Bunu boş verin hoca. Onu söyləyənlər hamısı özü heç bir işi bacarmaya bacara bilməyən insanlardır. Sizin elinizdə, biliyinizdə Ə nəcət deyim, işiniz də mükəmməldir. Siz öz üçün sizin ustadınızsınız. Allah sizləri nə istə sev sevdiklərindən, sevdilərinizə də bizlərə də çox görməsin sizləri. Elminiz daimi olsun. Elminizə Allah Taala artırsın. İnşallah ümid bəsləyirəm ki, bir gün Azərbaycana gələndə Allah Taala sizləm bizi görüşməyimizə nəsib edər. Öpürəm sizi, bağrıma basıram. Sağ olun hocam.